Salam dostlar, vaxtınız xeyir. Bu videoda sizə növbəti yatırım saytını göstərəcəm. Gördüyünüz kimi saytımızın adı CryptoVal-dır. Bu sayt digər saytlara baxan gördüyünüz kimi bir qədər fərqli formadadır. İndisə dostlar, sizə bu saytda necə qeydiyyatdan keçə bilərsiniz onu göstərəcəm. Burada sign up yazılan yerdən qeydiyyatdan keçirik. Bura dostlar, username-nizi yazırsınız. Bura email adresinizi, bura təkrar parol yazırsınız. Parol yazarkən böyük hərflə yazın. Daha sonra şərtləri qəbul edib registrə basarsınız. İndisə dostlar, mən öz hesabıma daxil olum. Yaxında dostlar, burada bounty proqramı da gələcək. Gördüyünüz kimi Comic Zone yazılıb. Yəni, çox yaxında deməkdir bu. Gördüyünüz kimi dostlar, öz hesabıma daxil oldum. Mən bu saytdan dönənlər 400 min Satoshi ödəmə almışam. İndi bunu sizə öz payer hesabımda da göstərəcəm. Gördüyünüz kimi burada da yazılıb toplam çəkilən məbləğ 400 min Satoshi-dir. Dostlar, indi yatırım necə edə bilərsiniz və yatırım planlarını da göstərəcəm. Burada dostlar, Open Deposit yazılan yerə gəldik. Gördüyünüz kimi minimum yatırım 1 milyon Satoshi-dən başlayır. Maksimum 29 milyondur ilk plan. Və ikinci planlar, plan isə 3 milyon satışdan başlayır. Gördüyünüz kimi planlar yüksəkdir. Ona görə ən azı ilk plana yatırım eləmək olar. Mən ilk plana yatırım eləmişəm 1 milyon satış dostlar. Gördüyünüz kimi burada yazılıb toplam 170% verir. 114.5 gün arası bu məbləği sizə verir. Yəni pulunuz sizə gündəlik yansıyır. Gündəlik 17 min Satoshi yansımalıdır zənnimcə, əgər 1 milyon yatırım eləsəz. Mən hələ bugün, dünən yatırım eləmişəm, bugün hələ ki heçinə yansımayıb, bəlkə ki vaxtına var. İndi dostlar, buradan yazırsınız məbləği. Məsəl üçün 0 1 milyon Satoshi. Burada Bitcoin və Litecoin Ripple-la da yatırım edə bilərsiniz. Ethereum-la da yatırım edə bilərsiniz. Bura Open Deposit-ə basarsınız. Burada gördüyünüz kimi 1 milyon Satoshi-ni bu adresə göndərirsiniz. Dostlar, bu adresə Bitcoin-i göndərməmişdən qabaq öz settings bölümündən ilk öncə öz Bitcoin adresinizi soxranıt eləməni unutmayın. İlk öncə bunu etdikdən sonra yatırım eləyin. İndisə dostlar, sizə aldığım ödəmini göstərim. Gördüyünüz kimi 400 min Satoshi gəlib. Yəni, bu CryptoVal saytından gələn bir ödəmədir. Burada da aktiv depozitə baxa bilərik. Gördüyünüz kimi, ilk plan 170% verən plan və 1 milyon Satoshi yatırmışam. Referral linkiniz də dostlar sizin. Burada da gördüyünüz kimi. Bəli dostlar, bu videodan bu qədər. İzlədiyiniz üçün təşəkkürlər.